Salam değerli aziz izleyicilerimiz. Bugünleri Binə qəsəbəsində Binə mərkəzdə Akademiyanın arkası mərkəzi Mərdəkan tras yolundan 10 dəqiqə piyada olan sizin üçün 6 qarajlı 3 otaq paket kupçadır. Neçə sotdaydı bu? 2 sotdur. Hə, 2 sotda dəyərli izləyicilərimiz paket kupçadır. Torpağın da kupçası və evin də kupçası olan bir evin təqdimatını aparacaq. Dəyərli izləyicilərimiz, qaz, işıq, suyumuz da sayğaclandı, yəni dövlət suyudur. Qəşəng rahatlıqla iki maşın daxil olunan qarajı. Burada isə kombi otağıdır, dəyərli izləyicilərimiz. Həyətimizə də ki, belə iki maşın rahat daxil olunur. Keçirik evin içərisi ilə tanış edim sizi. Kupçalı ev axtaranların nəzərinə ipotekara da yararlıdır, dəyərli izləyicilər. Qiymət 90 minə deyilir. İnşallah real alıcı ilə də yenə də danışıb razılaşmaq olar. Burada bizim mətbəximizdir, qəşəng genişdir, şəbəkə pəncərədir. Burada da bizim qəşəng belə bir qonaq otağımızdır. Qonaq otağımız da dəyərli izləyicilərimiz qəşəng genişdir. Kvadratı tam dəqiq deyə bilmərəm, sənəddə yazılıbdır. İnşallah gəldikdə baxarsınız. Burada bir yataq otağıdır. Burada da ikinci yataq otağıdır. Otaqlarımız qəşəngdir. Burada bizim sanitar və sanuzel qovşağıdır. Təbii ki, aksesuarlar da ev yiyəsi tərəfindən qoyulacaq. Dediyim kimi 90 minə deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə də danışıb razılaşma olar. Allah alan da satanda xeyir versin. Sağ olun, var olun.